Böyük Britaniya kraliçası 2. Elizabet vəfat edib. 1953-cü ildə rəsmi tac qoyma mərasimi keçirilən və illərdir Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının kraliçası, həmçinin Millətlər Birliyinin sədri və ora daxil olan 14 dövlətin kraliçası, Böyük Britaniya Silahlı Qüvvələrinin Ali Baş Komandanı olan 2. Elizabet 96 yaşında dünyasını dəyişib. 25 yaşında taxta çıxan 2. Elizabet 2015-ci ilin sentyabr burunda hakimiyyətdə qalma müddətinə görə Kraliça Viktoriyanın rekordunu yeniləyib. 2016-cı ildə hazırda yaşayan və ən çox hakimiyyətdə qalan monarx titulunu qazanıb.